Yerli şov biznesin aqibəti necə olacaq? İradə İbrahimovadan gündəmə damğasını vuracaq, açıqlamalar gəlir. Yəni bu estradanı ölməyə qoymayaq. Durğunluğu mən də hiss eləyirəm. Bir dönemden keçirik, başa düşürsən. O dönem, bu dönemə mən ad verə bilmirəm. Bir boşluq var. Əslində heç xoş bir şey deyil. Yəni mən bir sənayici olaraq gəlirəm vətənimə, mən onlardan müzakirə istəyirəm. Mən onlardan istəyirəm ki, hamı bir tökülsün, hamı bir gəlsin, hamı öz fikrini söyləsin. İradə neyinədir, necə elədi? Dəydim iradənin İstanbulda gedib bir şey görmək. Amma hamı sakitdir, hamı çəkilib öz qabığına. İbrahimova yerli şov biznesdəki durğunluqdan danışdı. Yeni gələn simalar köhnələrin təkrarıdır. O çox pisdir. Sənətə gələn insanların bir görüntüsündə belə bir xarakter olmalıdır. Görüntüsü belə rəngli olmalıdır. Başa düşürsünüz necə? Yəni seçilməyi üçün. Heç kim seçilmir bir-birindən. Hamı oğlan kişi müğənniləri eyni tərzdə mahnı oxuyur. Qız müğənniləri də eyni tərzdə mahnılar oxuyur. Mən özüm mahnılarımı repertuarıma fikir verirəm. Heç biri bir-birinə oxşamır. Niyə elə eləyirlər bilirsiniz? Bəlkə tutarıq. O tərz tutulub axı, mən də bəlkə tutaram ondan, o elə deyil. Gənc müğənnilərə iradədən iddialı açıqlama. İndi ikinci olsun da Eyüb Yaqubov, olsun da bir Aygün Kazımova olsun da kimsə, mümkün deyil. Səhnədə duruşu belə özü deyə başa düşürsən. İradə indiki şov biznesi qəbul etmədi. Çox səviyyəli. Müğənnilər, o müğənnilər biraz çəkilib kənara, o qaynarlıq yoxdur, yoxdur. İradədən onlara etiraf. Bu durğunluq çox davam eləsə, bu bizim şov biznesimizdə, mən də qayıdıb çıxıb gedəcəm. Tək başına mən burada neyiniyim? Çünki rəqabət olmalıdır, rəqabət olmayan yerdə sən tək başına heç bir şey eləyə bilmərsən. Yuxuya getmiş şov biznesi oyatmağa çalışan İradə həmkarlarına səsləndi. Təbii ki, istəyirəm ki, sənət dostlarım, hamısı çıxaq, hamımız üzə çıxaq. Yəni, Elnarə bir ayağa qalxsın, Lalə Məmmədova, Tünzalə Ağayeva. Yəni, istəyirəm ki, hamımız əvvəlki şey kimi, əvvəlki zamanlarda necə idi keçmişdə. Bir də yeni gələn nəslə də biraz şey vermək lazım, mesaj göndərmək lazım. Böyük-kiçik yeri bilmək. Yəni, bunları örgətmək lazımdır biraz. Yəni, bu estradanı ölməyə qoymayaq. İbrahimovanın çağırışını yəqin ki, onlar eşitdi.